Kriminal xəbərlər xüsusilə də insan ölümü ilə nəticələnən cinayətlərdən bəhs edən materiallar təbii ki, cəmiyyətdə rezonansa səbəb olur. Son dövrlər daha çox qadınların qətli, intiharı ilə bağlı belə hallar diqqət cəlb edir. Səbəb isə yəqin ki, bu halların silsilə xarakter daşımasıdır. Bu məsələdə hətta medianı günahlandırıb, xəbər yayımını təbliğat kimi qiymətləndirənlər də olur. Son illər ərzində Azərbaycanda zorakılıqla bağlı açıqlanan statistik rəqəmlər demək olar ki, sarsıdıcıdır. Və təəssüf ki, məişət zorakılığı zəminində baş verən cinayət hadisələri də insanı bu barədə ciddi düşünməyə vadar edir. Ölkəmizdə məişət zorakılığına qarşı mübarizə, eləcə də zorakılığın qarşısının alınması məqsədi ilə Şabran rayonunda keçirilən tədbirdə də məhz bu fikirlər səsləndirildi. Zorakılıq və onun gündən günə artan formaları dünyanın ən qorxulu ictimai problemlərindəndir. Bu zorakılıq qadın və azyaşlı uşaqlara qarşı yönələndə isə məsələnin daha təhlükəli həddə çatdığı aydın olur. Bu fikirlər Şabranda məişət zorakılığı, gender bərabərliyi və uşaq hüquqlarının müdafiəsinə həsr olunan maarifləndirmə tədbirində səsləndirildi. Şabran rayon icra hakimiyyəti rəsmiləri, məktəblərin təlim-tərbiyə üzrə direktor mavinləri və psixoloqları, eləcə də şagirdlərin iştirak etdiyi tədbirdə çıxış edənlər qeyd etdi ki, uşaqlarla davranış məktəbdə, cəmiyyətdə, xüsusilə ailədə onlara münasibət o qədər incə, həm də məsuliyyətli işdir ki, bu sahədə ehtiyatlı olmaq lazımdır. Uşaqlara qarşı edilən zorakılığın qarşısını almaq üçün cəmiyyətin hər bir fərdinin üzərinə böyük məsuliyyət düşür. Bu kimi tədbirlərin keçirilməsində məqsəd ölkəmizdə məişət zorakılığına qarşı mübarizə, zorakılığın doğurduğu mənfi hüquqi və sosial nəticələrin qarşısının alınması, məişət zorakılığından zərər çəkmiş şəxslərin sosial müdafiəsi istiqamətində maarifləndirici işlər görməkdir. Tədbirimizin əsas məqsədi uşaqların hüquqlarının müdafiəsi, daha sonra erkən nigahların qarşısının alınması, erkən nigahlar zamanı yaranmış fəsadlar, daha sonra məişət zorakılığı, məişət zorakılığından zərər çəkmiş şəxslərlə sosial rabitasiyanın təşkil olunması və bu istiqamətdə rayon icra hakimiyyətinin gördüyü tədbirlərlə bağlı idi. Çıxışlarda həmçinin ölkəmizdə məişət zorakılığına qarşı mübarizə istiqamətində həyata keçirilən tədbirlərdən danışıldı. Məişət zorakılığının qarşısının alınması haqqında Azərbaycan Respublikası qanunu və onun işləmə mexanizmi barədə geniş məlumat verildi. Bildirildi ki, hər bir zorakılıq əməli, o cümlədən məişət zorakılığı qadınlar, uşaqlar, ailələr və bütövlükdə cəmiyyət üçün ağır fiziki, emosional, iqtisadi və sosial nəticələr doğurur. Məişət zorakılığı ailədə böyüyüb boya başa çatan uşaqların tərbiyəsinə, psixologiyasına, sağlam düşüncə tərzinin formalaşmasına mənfi təsir göstərir. 16 günlük məişət zorakılığına qarşı mübarizə günü ilə əlaqədar, həmçinin də noyabrın 20-sinə qədər olan uşaq hüquqları ilə əlaqədar, deməli, mütəmadi olaraq respublika ərazisində deməli belə görüşlər, tədbirlər keçirilir və əlbəttə ki, bugünkü görüşdən mən inanıram ki, bu tədbirdən deməli burada iştirak eləyən həm məktəb psixoloqları, müəllimlər, şəhərin deməli rəhbərliyi və s. üzvləri deməli böyük bir deməli məlumat aldılar və bu məlumat çərçivəsində də əlbəttə ki, onlar öz fəaliyyətlərini daha da genişləndirəcəklər. Tədbirdə həmçinin iştirakçıların mövzu ilə bağlı fikirləri dinlənildi, onları maraqlandıran suallar cavablandırıldı.